Galanews.com saytı xəbər verir ki, Amerika Birləşmiş Ştatlarında yeni növ koronavirus səbəbindən ölənlərin sayı son 24 saatda 920 nəfər daha artaraq 4090-a çatıb. COVID-19 yayılması hallarının sayına görə dünyada birinci yer tutan Amerika Birləşmiş Ştatlarında yoluxma hadisələrinin və ölümlərin sayı günü-gündən artır. John Hopkins Universitetin paylaşdığı son məlumatlara görə, virusa yoluxanların sayı son 24 saatda 25023 nəfər artaraq 189633-ə yüksəlib.